Salam millet. Bölüm 6 Far Cry 4. Kaldığımız yerden devam edelim. Okey. Запал! Нет! Чем ты думала? Я бы на твоем месте туда сейчас не подвел. Лишь сам ерунду сидим, если ору... О чем они там спорят? Солдаты Кейгана собираются напасть на наш лагерь. Амита считает, что главное — собрать информацию о противнике. Забал, что надо срочно спасать наших людей. Вы совершали преступление против самих богов. Давненько. Всегда одно и то же. Те же слова и доводы. На самом деле. Эй, я не хочу быть навязчивой, но ты Аджай Гейл, да? Я делаю все, чтобы наш тебе народ за помощь. Снова возродился. Здесь тебя все уважают. Вы совершали преступление. Золотой путь самих спас богов. Меня, и я их должник, но... Вообще, я приехал развеять прах матери. Пусть так. Но теперь ты видишь, что Пейган сделал со мной. Пейган, ты ölçeğinle neyini? Махана Гейла. Махана Гейлин оглусан. Хочешь или нет? Но ты должен Керату. Керата, и твой выбор решит многое. Противостояние Амиты и Сабала никуда нас не приведет. Это тупик. Помни об этом, когда войдешь. О, отлично. Покажи Аджаю, какой ты на самом деле. На кону жизни. Бездействовать нельзя. Нет, идет война. Данные важнее. Амита, нам нужны солдаты. Не забыла про Дарпана? Выбирая между Дарпаном и разведданными, предпочту второе. Нәрсе хакы хисап йөдер ортада. Ага. Задание баланс силы. Предлагаю будущий золотой пути помнить, что у Амит и Сабал разные челы. Aha, hər ikisinin bir ayrı-ayrı hədəflər var. Deyir, hər ikisinə danışın, iyi qərar verin. Kimə dəstək olacaq? Sizin seçiminiz. Okey. Okey. Görək kim seçir. Amita qulasa. Amita. Amita. Может помочь с разведкой? Эчер. Кәшфиятдан сезə kömək eləyim. О крупной операции говорили давно, идут атака на Банапур, но что-то не так. Я думаю, это не все. Нужны новые данные. Но из лагеря нет вестей. Самые атаки. Осторожней. Ладно? Amita, sən bir dəqiqə gözlə. Eski vurunu Sabala qulaq alsan. Sabal müəllim. Aha. Нужна помощь. Demək lazımdır. Наш лагерь хотят атаковать. Неясно когда, но это и не важно. В любом случае им нужна поддержка. Хочешь помочь? Отправляйся к ним. Aha. İndi ha, qərarı verək, necə qərar verək? Amita deyir, kəşfiyyata get. O da deyir ki, bizimkilərə kömək lazım. Yəni, konkret kömək eləsən bizimkilərə əla olur. İndi mən də bilmirəm, kimin yanına gedim. Bunun yanına gedim, onu seçim, ona kömək eləyim, buna kömək eləyim. Valla bilmirəm. Atacan bilmirəm. Bu ki kömək edirik. İnsanlıqda. Sabal, qaqaş, kömək edəcəm sənə. Hə, Sabal müəllim. Sabala kömək edəcəyik. Amma əvvəlcə bu kömək gözləyəndən xanım qız evdə kömək gözləyir məndən. Daha doğrusu kimdənsə, heç kim kömək eləmir. Bu üçün mən ona kömək eləyim. Kartı satdıq, onu satdıq. Окей. Надо еще мои лилии. Я думала, больше не придешь. Ерим, чем бежит, дерт. Мы
мои друзья. Мен достары. Всех забрали. Хамсын götürüb. Угнали на работу. Şəhər cəlb eləyirlər. Спасибо. Хаш, ялварам. Я их спасу. Кемели. Мен onlara kömək edirəm. Yaxşı. Мен kömək eləyəcəm elə belə. Nə просто. Так что. Оружие. Bizə bir şey lazımdır. Konkret unikal. İ məndə olan avtomat yoxdur. Hazır o. Aha, bunu bir dənə kraskasın. Çorni, beli, klasik axudnik. Çorni. Qarələn hər ehtimalan qarşı. Silah tapancanı götürdük. Avtomat isə vermir uniqalini. Verir, yəni səs boğucundan vermir. Ona görə də Arujiyaya məcbur olub girməliyik. Arujiyadan biri alıb. Elə ki ona ehtiyac yoxdur. Oo, 60 min idi. Məzələrsən sən. Ya 60 minə pulumuz yoxdur. Nəysə. Söz sənə gedək köməkliyi eləyək. Məhdə xəritədə hardadır? Aha. Okey, gedək sənə köməkliyi eləyək. Автоматын рәңгін қары елердейік. Аха. Қошәк. Өзі. Қошәк, ақтымыш. Yolumuzun üstünə bularaq xilas elədik, gedirik. Ora. Okey. Gedək, gedək, irəliyək. Başımıza görək nə gəlir. Xilas etmədən sonra mən Sabala konkret kömək edəcəm. Amita kəşfiyyat deyirdi, kəşfiyyata ehtiyac yox. Zamanı qırırlar orada, nə kəşfiyyat? Ev köməyi eləmək lazımdır. Gedək. Aha. Öndürdən gedək ki, kəşf... fotokamerana baxaq. Kəşfiyyat xarakterli, yəni bu, burada. Ürək nədir, nə deyil, necədir. Kimimiz var, kimimiz yox. Okey. Biri burada. İki dənə zoolojik orada. Üçüncüsü orada. Aha, dördüncüsü də orada. İndi isə sürüşməyin tam vaxtıdır. В этот раз я точно слышал.
Лаза! Опять! Ой! Сходи, стой! Ay zibil. Zibilə qalsın, zibilə qalsın. Necə gör deməli. Gördüyündən üçün xilas eləyə bildik. Evi yox. Bildim də, bildim. Səbir ol, gəlirəm. Ay zibil. Это всё, что есть. Возьми, прошу. Götürdüm. Okay. Нас развязать. Я что я чувствую. Пожалуйста. Прошу, возьми. Спасибо. Вот. А. Я жив. Поверить не могу. Все, класс элядик. Дюзы хамсын эля билмедик. Öldü. Neyini özürsün, ben ne değil. Direnen değilmiş. Bir tane nafikimiz var. Ваши мастерства yok. Silah deyir, bədən tutanda, meyid tutanda da silahdan atış açmağa icazə verəcək. Ooo, qəşəng, ya. Bizə birisini lazım, gedə-gedə kedə eləmək. Biz xəritəyə girək. Okey. Hadi öldü də neyniyək, öldü neyniyək. Sən yak istəyir bizdən. Yak. Aha, iki nədə. İki, beş nədə. Çəkdik. Salam, biləzəm mən lazım idi. 4000, 10000. Hop, dağam. Yaqı da satdı, yox, nəyəsə, satdım axı. С тобой приятно иметь дело. Okay, mən sizə yaxşı. Neyse. Nee. Gidelim. Bu harda da. Oy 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 oy.
Gedək. Shift-i basmışam, özü avtopilot sürür. Burası qazı bassam, laf möhkəm sürəcəm. Bax bastım. Bax bastım, kontrol oturdu qaza. O bıraxan kimi azalır, basan kimi gedir, okey. Qalxmamızdan öncə avampostu baxın burdakı avampostu açmalıyıq. Avampost eləmək, özür istəyirəm, nəyidir onun adı? Bürləni aktiv eləməliyik ki, bizim əleyhimizə bizim lehimizə işləsin. Okey, gedək. Bülən aktiv edən sonra gedək misiyamızı yerinə getirək. Gözəl. Yuxarıdan mənzərə əla. Əla, əla, əla. O çürük gülləyə. Öldü, qəşəng.
İnanmıyorum öyle bir ortası. Ey zibil lan. Şerafet. Hala. Orada kağız var, o kağızı. Sen de öldürdün. Sen de öldürdün. Geçen ikimiz de öldürdük. Gedek vertolta minek tezden çıxaq arada. Gedek misyonu yerine yetin. Duman yüzü üstüne, duman yoxa çıxdı. Düzdü. Duman yoxa çıxdı. Qəşəng. Gedək. Hava qaralınca Pələn çağıra bilir həmin oyunçular başa düşdüyüm. Anladım. Salam beda Jack. Salam, salam ateş, salam. Быстрее, они недалеко. Экамина кута. Помни, они могут прийти отовсюду. Готовься ко всему. Какого? Вижу! Охотники. Я тебя вижу! Ручку, они быстрые! Уходим! Шевелись! Юга! Gəlin, gəlin. Bir vaxt
вообще за кого? Я вне оплаты. Это наш? А вот причем. Лагерь в безопасности. Отлично, брат. Иди в другой лагерь, посмотри, что там. Яхш. Я блять сюда хорошо еду, дальше. Направлю. Об охотниках ходят невероятные слухи. Говорят, они могут приручить любое животное. Иван Сахаров. Yığaq, nəyimiz var? Nə bacardığımız qədər. Все, кеттик. Var. Ev yok, ciddi.
Güzel gördük. Готово, Сабал. Сабал hazır. Но чтобы Амита не искал, его здесь нет. Это не важно, брат. Главное, ты спас людей. Ты потомок Махана, истинный сын Киры. Окей. Herkesi, yollarını gidin, herkesi kırıldı. Okey, yapa. On idiyor, заложника Ванко. Aha, sen de böyle öldürdün. Заложник kardeş. Спасибо. Ты спас меня. Леопард. Леопард, а ночь? Ой-ой-ой, леопард öldürdük. Güzel. Navikimiz, sikine Navik. Nasıl oruk geldi?
Çek buradan, çek buradan. Okey. Götürdüm. Demeli. У меня куча. Satak lazımsız şeyler. Ne indirem ben? Bana full lazım. Full gelsin. Şellenek. Okey. Надеюсь, тебе это пригодится. А, ребята, ты чего? Понадобится что-то еще? Обращай. Или белелек, да? Bize birisine lazım. Bize bırak etme lazım. Nasıl okuyor? Kaçtık da olacak. Göre burada ne var? Hepsini yoktu. Götürdük lazım olan şeyleri. Okey. Avampost da bu. Avampost da değmiyor. Böyle kaçırıq. Açırı.
Сан. Öldü. Развяжи мне руки. Öldü. Necə idi ölmək? Cəmaatını əsir almışsan. Elə bilirsən həmişə belə olacaq. Развяжи мне руки. Если война когда-нибудь закончится, я больше крошки не выброшу. Если бы не ты, не знаю, что со мной было бы. Окей. Bu tərəflərdə leopard olmalıdır. Leopard idi o. Leopard ha. Leopard müəllim, necəsiniz? Leopard. Leopard. Öl. Qəşəng. Biz qatovlin, deməli. Медода. Медода. Пишли мне. Это трёх леопард гелир. Кешенч. Aha. Bir dənə də atatırıq, yəni leopard gəlir. Bicdikdən istifadə edirik. Bicdikdən istifadə elədik. Qəşəng. Öldürdük. Qəşəng. Okey. Biz qatovlina bir dənə leopard çağırırıq. Leopard. Öldürdük. Qəşəng. Hoppa. Всё. Hazır. Biz qatovlin eləyək. Sumkamız da hazır. Medao da. Sabah. Hırk. Gidik bura yuxarı qalxaq. Hardan çıxdı? Qəşəng. Süper. Süper. Okay.
Чеш. Казнить заложников! Заложник финальный кладет. Все не так должно быть. Угу. Кашанч. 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 Параван в продах. Пизда. Бля, вода бля. Вода бля, вода бля. Супер. Иди вордан не нерик, узаглашир. Böyle uzaklaşak buradan. Uzaklaşak uzaklaşak. Geçek. Ahahahah. 500 metre kaldı. Destination. Dayan olmuş mentegeye. 400 metre. 350 metre. 300 metre. Aha. 250 metre. 200 metre. Niye? Ay suya düşürüm. Wow. Güzel. Bu kadranın yanına gidek. Okey. Пришел почтить память мертвых. Эллерен. Ну и зрелище. Я никогда такого не видел. А я не видел, чтобы кто-то носил с собой прах матери. Дерьмя хесок белесин гюрмеш, дерьмя не хесок белесин анасын аянды дашын гюрмемиштим. Дерьмя да там белелемиштилер. Я их не помню. Мен дерьмо хатырламбыра. Если бы он пал в бою, все было бы по-другому. Угу. Только вот... Его убили. Эдир, о дейшт олсы, хэрши башка зыр олды. Ама дир, он өлдүрүблэр. Не, өлдүрүблэр, нече? Ким? Мен дир, анзыг он билерем ки, ону... Банапур тарафта эви вар иди. Банапурун востокунда эви вар иди. Осторожен. Там теперь правит Нур. Я пойду. Ага. Бир эттият ол, бинди бир дега ораларын иясы Нур идары, Нур идары элир оралары. Окей, о да бэля. Belə, bu bölümü də yekunlaşdıraq. Ocaq qalan yerdə, ölülərin xatirəsini gətirən yerdə bu şəkildə, bu rüsumqada yekunlaşdıraq. Musiqi də gözəl musiqidir. Videolarımı bəyənməyi unutmayın. Kanalıma abunə olun. Çalışın, videolarımı paylaşın.
köməkli məqsədindən o videolarımı yayılsın. Azərbaycanda bilirsiniz ki, oyun oynayan blogerlər yəni çox azdır. 5-6 belə deyək. Yəni bunu təkmilləşdirmək, inkişaf etdirmək üçün hər birinizin dəstəyinə, dəstəklərinizə ehtiyacımız var. Özünüzə yaxşı baxın, Allah amanında.